Salam, hər vaxtınız xeyir olsun. Necəsiz tələbələr? Yaxşı olasınız. Bu günlər sizlərlə yarış keçiririk. Hansı ki, indiyənə qədər nə qədər mövzu keçmişik, hər birini püş qatma vasitəsilə, yəni bilet çəkəcəksiniz. Məsələn, biletin birini götürdünüz, nə yazıbsa həmin sualı oxuyursunuz və bəli, həmin sualı oxuyursunuz və biletdəki sualı cavablandırırsınız. Yaxşımı? Belə. Necə oynayacaq? Kim birinci başlayacaq? Sualına cavab isə təbii ki, taş, kağıt, makas eləyək. Başlayaq. Yallah. 3-dən. 3 dəfə oldu və 2 oldu. Kim qazandı? Mən başlayayım. Başla. İzurtu. Aha. İzurtu. İzurtu Manna dövlətində hökmdar olmuşdur. Yəni, hakimiyyətə gəlmişdir də, mən də dövlətim. Yox, Paytaxt İzurtu. Manna İzurtu qəfildən gəldi. Aha. İzurtu, Aha. bilmədim. Yok aç oynamıram ya. Nə bilək, İzur, Mannada deyildi ki. Mannada da düz deyirsən. Mannada. Amma nə idi Mannada? Düşman tərəfində, yəni Aha. olmayanın belə deyədə müharibə aparmışdı Arab turuna. İzurtu nə idi? Hakimiyyət, hökmdar. Hökmdar değildi. Vəzirə. Yo. Ya əslində bilsən nə idi? Adlar bir-birinə oxşur deyə qarışdırmısan. İzurtu nə idi? Qarışdırmamışam, bəli. Yaxşı fikirləş, vaxtın var, narahat olma, həyəcanlanma. Manna dövlətinin Aha. yaradılmasında, Mannanın yaradılmasında Manna- ədəbiyyatı olan belə deyək. Nədir? Mannan nə idi? Baxışısı, hakimiyyəti, Yo, nə? düşman, Bakı Azərbaycan nə idi? necə? Bakı Azərbaycan nə idi? Başqa təbədə atılmasın. Bakı Azərbaycanın nə idi? Başqa paytaxtı. İndi deməli İzurtu Mannan nə idi? Paytaxtı. Ay, sağ ol. Aha, indi sən götür. Midiya. Necə? Midiya. Başla danışmağa. Əhəmənilərdən əvvəl Midiya yaranmışdır. Sonuncu hökmdar Astiaq olmuşdur. Astiaqın öz nəvəsi 2-ci Kir. Astiaqın aşağı təbəqə ilə olan yaxınçılığı aşağı təbəqəni razı etsə, yuxarı təbəqəni razı eləmir. Bu səbəbdən onun nəvəsi onu 2-ci Kiri hakimiyyətə gətirib, onu hakimiyyətdən salır və Midiya süqut edir. Aha, yaxşı nə vaxt yaranıb Midiya? Mən də tutun. Yox, gözlə hələ. Midiya nə vaxt yaranıb? Midiya nə vaxt yaranıb? Fatimə. Midiya nə vaxt yaranır? Mən də sual verirəm. Aha. Midiya nə vaxt yaranıb? Deməli, eramızdan əvvəl Aha. 3-cü Yox. eramızdan əvvəl 3-cü əsr. Yox. Rahlə Manna nə vaxt yaranıb? 9-cu əsrdə. Deməli Midiya nə vaxt yaranıb? 9-cu əsrdə. Aydındır. Aha, Fatimə sən götür. Tunç dövrü. Aha, başlasın dövr haqqında danışmağa. Tunç dövrü deməli ardıcıl olaraq Dağ dövrü, Neolit dövrü, bir də Tunç dövrü var. Yox. Tunç dövrü elədir ki, artıq hər şey yekunlaşmışdır, belə Aha. deyək. Tunç dövrüdə 3 dövrü var. Erkən Tunç, Aha. orta Tunç, son Tunç, Aha. bir də dəmirə keçid dövrü. Afərin. Bəli. Erkən Tunç dövründə isə artıq ki, qadınlar ana xanlığı Əhəmənilər dövləti. Aha. Harda orada gəldi yemək. Ha, bəxtə bax. 2-ci Kir Əhəmənilər Midiyanı süqut edəndən sonra Əhəmənilər dövlətinin əsasını qoydu. Çağırmırıq, Cəlalı daxlar. Bəli. Bəli, və Neandertal dövrdə idi bu proses baş vermişdi. Yəni Neolit dövründə artıq Neandertal insan olmuşdu. Və bu insanın da belə deyək də həmin dövrdə mədəniyyət olaraq Muşti mədəniyyəti idi. Fransanın şəhərindən gəlmişdi və Neandertal insan da ona görə adlandırmışdı ki, həmin o insan tipi Almaniyada şəhərində tapılmışdı.
Və həmin bununla da yanaşı tək bu neandertal insan deyildi. Əlavə olaraq orada bir çox belə deyək də alətlər və daşlar tapılmışdı və həmin o daşları da belə deyək araşdırdıqda Burada 2 dənə abidə var idi. necə? 2 dənə abidə var idi. Bəli. Hansılar idi? Həm birini keçirsən özün göstərdin Rahiləyə, babu budur. Necə? Özün Rahiləyə sən keçinib göstərmədin ki, bəs xəritədə bu burdadır. Aha. Ya. Dələ var. Kartof hangi çıxardı? Aysa, biri nə idi? Deyil təzən deyil. Bir tovuzda idi. Nə idi Tovuzda? Qadınların Yox, Tovuzda nə idi? Adı nə idi? Tovuzdakı nə idi? Göytəpə. Aferin. Biri harda idi bəs? Kamil Təpə harda idi? Şahtəpə. Kamil Təpə bəli. Kamil Təpə isə Naxçıvan. Yox, Ağca. Ağdəbədə deyil. Ay, sağ ol. İndi Rahilə, sən götür. Azərbaycana ilk türk yaxını İskitlər olan. Aha, aferin. Tamam. Əvvəl 8-ci, 5-ci illəri əhatə eləyir. Azərbaycan ilk İskitlərin yaxını Bak. Pozlara bak. Triplere bak. Vallahi bilemiyorum. Bak triplere. Tek Sultan ve adını unutmayın. Ay ben yapmadım şerefsiz. Bana yaptılar. Ama ben Baxmadım. O nə uzundur? Misir və Suriya oxşar cəhəti. Misir və Suriya. Misir və Suriya oxşar cəhəti. Dəqiq bu Misir. Misirlə Suriya oxşar cəhəti ondan olurdu ki, bunlarda hər birində də belə şey can vermədə, yəni bu hədə can verməni aradan qaldırmaq üsulunda belə. Dağıtman quruluşu. Başla. Dağıtman quruluşu daş dövründə yaranmışdı. İnsanlar bir yerdə icma şeklinde yaşamasına değinilirdi. Yurtta icma quruluşu çox insan Allah Allah. Demek güzel konuştum. Çok naziksiniz. Öyleyimdir. Şunun dilini bir çıkaracak. Boynu şöyle dalayıp. Uysaldı. Bir de neyi gösterdim? Damzalını. Damzalı haydaydı. Aha. Mən göstərdim. Damzını da görək. Mən göstərdim. Şəbəzə. Tam. Buyur Fatimə. Geçmişəm. Ama olamaz. Neden ben? Gerçi benim suçum o yüzden. Baş indi isə sizcə kim qalib gəldi? Bir de eyni. Ay bu küçük narin hassası orantılı kulaklarım şu an neler duyuyor abi, doğru mu bunlar? Sizcə kim qalib gələr, əlin qaldırsın. Bəli, skor bərabərdir 16-16-ya. Hər ikisi də qalib oldu bu günləri. Təbrik edirik. Əd sanı özünüzə. Bu nə belə? Yorğunluq. We got spirit, yes we do. We got spirit, how about you? What? We got spirit, yes we do. We got spirit, how about you? O qədər yoxdur. O qədər də yox. Afərin, yenə ilk qapıdan içəri girəcəklər. Təbrik edirəm, siz uğurlar.